Əziz qardaşlar, əziz dinləyicilər, hamınızı uca Allahın salamı ilə salamlayırıq. İslamın təhiyyəti ilə salamlayırıq. Assalamu alaykum və rahmatullahi və bərəkətuhu. Və bu məclisdə hər kəsi xoş gördük. Uca Allah təala bu məclisimizi öz dərgahında elm, zikir məclislərindən yazsın və bizləri qalxarkən bağışlanan qullarından etsin və bizləri eşidib faydalanan və dinləyib ən doğrusuna tabi olan qullarından etsin. Allahümmə nfa'nə bimə əlləmtənə və Allahümmə əllimnə mə yənfa'nə və nfa'nə bimə əlləmtənə. Allahım, bizlərə faydalı elmlər öyrət və öyrətdiyin elmlərdən bizlərə fayda verginə. Və biz Tohid kitabından silsiləvi dərslərimiz davam edirik. Bugünkü oxuyacağımız hədis, yəni həmin mövzudadır, həmin xüsusdadır. Ola bilsin, hədis birbaşa əlaqəsin ilk öncə başa düşülməsin, lakin sonra dərs əsnasında izah edədik ki, yəni bu məsələnin də mövzumuzla nə qədər əlaqəsi var. Demək, kitab Tohid kitabıdır, mövzu Allah subhanətə alın ad və sifətləridir və o barədə bir mənhəci məsələyə toxunacaq. Dərsimizin ünvanı Səhih Buxarədə keçən Ali ibn Əbu Talibin sözləridir. Ali ibn Əbu Talib də Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin himayəsində böyümüş onun qardaşı oğludur. Ali ibn Əbu Talib, Əbu Turab və Raşid xəlifələrdəndir. Əmisi oğlu bəli. Raşid xəlifələrdəndir və ilk İslamı qəbul edən uşaqlardan sayılır. Uşaqlar içində ən birinci İslamı qəbul edən. Necə yaşlılar içində ən birinci qəbul edən Əbu Bəkirdir. Qadınlar içərisində ən birinci qəbul edən Xədicədir. Qullar içərisində ən birinci qəbul edən Zeyddir. Uşaqlar içərisində ən birinci qəbul edən isə Ali ibn Əbu Talibdir. Allah onların dördündən də və bütün səhabələrdən razı olsun. Ali ibn Əbu Talib çox hikmətli adam olub, çox elmli adam olub. Quranı ən yaxşı bilən səhabələrdən biridir. Və demək olar ki, onun haqqında, onun həyatı barədə çox gözəl, ibrətamiz hadisələr var, bu barədə əsərlər var. Həm məxsusi əsərlər var onun həyatı barədə və həmçinin də hədis kitablarında Mənaqibu Səhabə adlı bölümdə, yəni səhabələrin şəni barədə olan, həyatı barədə olan bölümdə və onun barədə də, onun həyatı barədə çox önəmli məsələlər vurğulanmışdır ki, Peyğəmbər sallallahu aleyhi ve sellem onun barədə çox gözəl sözlər deyib. Demək, həmin Ali ibn Əbu Talibin elmindən, hikmətindəndir ki, bu günləri biz bu məclisimizdə mənhəzi bir qayda olaraq onun sözlərini oxuyuruq və bu mənhəzi qaydadır bizim üçün. Buyurur ki, Həddisun nəsə bimə yərifunə, əturidunə ən yükəzzəb Allah və Rasulü. İnsanlara onların bildiyi tərzdə müraciət eləyin, xitab eləyin, yaxud da öyrədin. İnsanlara onların bildiyi tərzdə xitab eləyin. Yoxsa sizlərdən kimsə istəyərmi ki, Allah və onun Rasulü təksib edilsin, yalanlayırsın. İnsanlara onlara bildiyi tərzdə xitab eləyin, yəni onların anlayacağı bir dildə. Allah təala Qurani kərimi ərəb dilində nazil etdi və ərəb dilinin fəsahətində nazil etdi və ərəblərin başa düşdüyü sözlərlə Allah təala onlara xitab elədi. Onlar nə gəlirsə Allah təaladan hamısını anlayırdılar və onlar çoxsu da səhrada yaşayan bədəvi ərəblər idi. Buna baxmayaraq, Qurani kərim nazil olduqca onlar onları həzm eləyirlər, bilirlər, anlayırdılar. Demək, Allah təala insanlara anlayacağı bir şəkildə xitab elədi. Peyğəmbər sallallahu aleyhi ve sellem insanlara anlayacağı bir şəkildə xitab edir. Bəzən bəzi şeylər var idi, bəzi sahabələr başa düşmürdü. Onu da izahın soruşanda, ya ayətlərin və yaxud da hədislərin, sözlərin soruşanda Peyğəmbər sallallahu aleyhi ve sellem onu neyindirdi? Təkrar izah edirdi. Ona görə bu hədisi əsasən, əgər sən kimləsə söhbət edirsənsə dini mövzuda və dini başa salmaq istəyirsən, izah eləmək istəyirsən, elə bir tərzdə yaxınlaş ki, qoy həmin adam onu səndən anlaya bilsin və onların bildiyi tərzdə yaxınlaşmaq lazımdır. İnşallah mövzumuz da bu xüsusda olacaqdır. Şeyx İbn Hüseymin bu sözlərin təfsirində deyir ki, insanları möcüzələrlə və qeyri-möcüzələrlə başa salın. Mövzə, yəni vaz verir, və yaxud da qeyri-vazlarla başa salın və yaxud da başa saldıqda onların anladığı bir tərzdə onlara müraciət eləyin. Yəni istəyir vazda olsun, xitabda olsun, istərsə də belə söhbət eləyərkən. O ki, qaldı ki, onların bildiyi bir tərzdə, yəni burada nəzərdə tutur ki, onların ağlının qavrayacağı bir tərzdə. Onların ağlının qavrayacağı bir tərzdə. Biri görürsən, biri çıxır, dərs keçir. Görürsən, qəliz-qəliz sözlər işlədir.
Qəliz-qəliz sözlər işlədir. Ərəb dilində terminlər işlədir. Ərəb dilində terminlər işlədir. Bu təzə vaxtda oxuyan vaxtlar hamımızda olub belə şeylər. Orada oxuyan vaxtda o qədər öyrəşirik, öyrəşirik o sözlərə. Gəlib burada da millətimizlə danışanda həmin o sözlərdən istifadə edirik. Cəmaat başa düşmürlər. Anlamırlar. Yəni ən sadə terminləri görsək ki, adam bilmir. Çünki dini maariflənməsi olmayıb heç vaxt. Ona görə anlaya bilmir. Və bu hikmətdən deyil. Ona görə anlayacaqları bir şəkildə izah eləmək lazımdır. Anlayacaqları bir şəkildə. Və yaxud da görürsən ki, adam nəinki dini terminlər, ümumiyyətlə son devirdə yayılmış müasir sözlərdən elə qəliz bir şəkildə istifadə eləyərək danışır ki, ümumiyyətlə yenə də adam qulaq asır, qalır belə o məktubadın sözü adamın yadına çıxır ki, dil tarix nadir yarısına qədər oxumuşam, sən dediyini heçsə başa düşə bilmirəm. Bəli, insanlar, onlar elə danışmaq lazımdır ki, onlar başa düşsün. Çünki bizim danışmaqda məqsədimiz nədir? İnsanlar onu anlasın, anlayandan sonra neynəsin? Qəbul eləsin. Qəbul eləyən sonra nə eləsin? Ona əməl eləsin. Tətbiq edir. Bu, qayı olmalıdır. Sadəcə demək qayə deyil. Sadəcə demək qayə deyil. Sən deməlisən, çalışmalısan, sevdirməlisən. Amma Allah təala onun qəlbinə hidayəti salacaq, salmayacaq, o artıq bizdidir. İnnəkə lə təhdi mən əhbəbdə və ləkinnə Allah yəhdi mən yəşə. Sən sevdiyinə hidayət verən deyilsən. Lakin Allahdır ki, istədiyinə hidayət verir. Peyğəmbər sallallahu əleyhi və səlləm evinin içində Ali ibn Əbu Talibi illərlə dəvət eləyirdi. İslama Peyğəmbər sallallahu əleyhi və səlləm o qədər faydası dəyən bir insanı. Hətta son nəfəsinə qədər onu dəvət elədi. Xeyri olmadı. Amma durdu İrandan Salman Farisi hidayət oldu. Gəldi axtaraq gəldi. Axırı Peyğəmbər sallallahu əleyhi və səlləm tapdı hidayəti. Ona görə alimlər deyirlər ki, az öncə oxuduğum ayənin izahında, lətaiflərində bir Allah təala burada demək istəyir ki, ya Muhammed, sən Əbu Talibin hidayətini istəyirsən, mən isə Salman Farisinin hidayətini istəyirəm. Hidayət bizdədir, amma gözəl şəkildə danışmaq bizdədir. Ona görə Ali ibn Əbu Talib deyir ki, insanlarla başa düşəcəkləri təzdə danışın. Çünki fəsadı var. Fəsad da nədir? Allah və Rasulun təksib olunması. İndi danışacaq o barədə. Yəni, onların ağlının qavrayacağı bir şəkildə. Yoxsa ki, onlar fitnəyə düşərlər. Abdullah ibn Məsud deyir ki, İnnəkə lən tuhəddisu qavmən hədisən lə təbliğuhu uquluhum illə kənə li ba'dihim fitnə. Əgər sən yeni İslama gəlmiş insanlarla söhbət edərsənsə, onların ağlının idrak etmədiyi bir tərzdə onlara xitab edərsənsə, onların bəziləri bundan fitnəyə düşər. Nədir fitnəyə düşər? Səhv başa düşərlər. Səhv başa düşərlər. Bu hələ ən yaxşı halıdır. Ən pis halı nədir? Allah qorusun, deyərlər ki, bu din mənə lazım deyil. Küfr eləyər. Küfr eləyər, deyər, mənə belə bir din lazım deyil. Niyə görə? Çünki onun ağlı ora qədər çatmır. O qədər onun, belə deyək də, o qədər onun İslam barədə anlayışı yoxdur ki, sənin olduğun qədər onu o şeylər rahatçılıqla çatsın. Ona ibtidaidən başlamaq lazımdır. Yavaş-yavaş imanı, dini, əməlləri, salih işləri ona sevdirərək. Yoxsa sən birdən-birə əqidənin elə bölümündən ona başlayırsan dəvətə, o heç uyğun gəlmir. Bax, axırıncı dərsimiz hikmət barədə olub. Təxminən bir saata yaxın dərsdir. Orada hikmət barədə danışmışıq, ona görə bu günləri vaxtımızı çox hikmət məsələsinə ayırmaq istəmirəm. Amma bu hədis bizim üçün hikmət mövzusunda bir düsturdur, bir mənhəcdir, qaydadır. Ona görə alimlər deyirlər ki, dəvət məqamında elə bir tərzdə insanlara müraciət eləməlisən ki, onlar bunu anlaya bilsinlər. Və deyir ki, bəl təd'uhum rüveydən rüveydən. Yəni ki, onlara yavaş-yavaş, asta-asta, balaca-balaca, kiçik məsələlərdən və onların ehtiyac duyduğu məsələlərdən, onların maraqlandığı, onlarda suallar yaranan, işgəli yaranan məsələlərdən, daha onun bilmədiyi, axtarmadığı, eləmədiyi məsələləri onun üçün açıb, onun üçün çətinləşdirmə. Yavaş-yavaş vaxt gələcək, onun elmi çoxaldıqca o məsələlərə də gəlib çatacaq. Onu da danışarsan onlara. Amma görsə, bəzi adamlar var ki, müəyyən bir şeyləri öyrənib və demək istəyir ki, mən bunları bilirəm, öyrənmişəm. Götürür, inir avam kütləyə, avam kütlədənin nəzərdə tutduğum dini, elmi olmayan insanlara elə bir tərzdə xitab edir ki, cəmaat bilmir axı heç o məsələləri. Bilmir o məsələ. Ona görə maraq da olmur qulaq asmağa. Görürsən, dərs qoymuşsan, elə bir tərzdə danışırsan, sən baxıcı azdır. Niyə görə? Çünki onlara çatmır, maraqlı deyil onlarsın. Onların ehtiyac duyduğu məsələ barədə danışkın. Onların anlayacağı bir tərzdə danış. Amma elm məclisi, elm tələbələri ilə o başqa şey. O başqa şey, elm əhli ilə, elm tələbələri ilə, bəli, artıq kimsə sənin dizin dibində oturub səndən dərs alırsa, öyrəd ona.
Öyrət, təbii ki, o da tədricəndir, amma öyrət ki, elmi qaydalar, mənhəclər, usul falan, hədis, təfsir, öyrət ki, amma avam kütləyə, yox, avam kütləyə lazımdır tohid, Allahın təkliyi. Ən birincisi Allahın varlığı, ondan sonra Allahın təkliyi və ona ibadətin zəruriliyi. Və belə-belə yavaş-yavaş artıq açıldıqca sən də ona neynirsən, açırsan dinin məsələlərin. Ta ki, onların ağlında bu məsələ istiqrar olana gələr, yəni bərqərar olana gələr. Onların anlayacağı bir şəkildə deyildikdə nəzərdə tutan odur ki, yəni onlar əvvəlcədən bildiyi bir şey, əvvəlcədən bildiyi bir şey, sadəcə sən onu onlarda möhkəmləndirirsən. Onu onlarda möhkəmləndirirsən və daha doğru, dürüst bir şəkildə onları başa salırsan. Və beləcə onlarda təzələmiş olursan. Hasil olan bir şeyi təzdəndən bərpa edirsən. O ki, qaldı deməsinə ki, sizlərdən biri istəyərmi ki, Allah və Rasulü təkzib olunsun? Bu artıq cümlə istifhəmdə, yəni sual formasında gəlməsinə baxmayaraq, bu bir belə deyək də çəkindirmədir. Yəni, bizdə də var da işlədirilir ki, sən istəyirsən, məsələn, mən durum gedim buradan. O deməkdir ki, sual verirsən ki, durum gedim yoxsa yox. Yəni, o deməkdir ki, hədələyirsən və yaxud da onun diqqətini cəlb eləyirsən. Və bu da ərəb dilinin bəlağətindəndir. Sual formasında gəlir, Quranda da var, sünnədə var. Sual formasında gəlir, amma burada əslində məqsəd nidadır. Məqsəd nidadır. Sadəcə diqqət cəlb eləmək üçün o şəkildə müraciət olunur. Çünki sənin xitab elədiyində ola bilsin insan birbaşa Allah və Rasulun təkzib eləməsin. Deməsin ki, yox, Allah belə deməz, Peyğəmbər belə deməz, yox da belə deməyib. Səni təkzib eləyər. Səni təkzib eləyər, amma sən də dediyin kimi nisbət olunur Allaha və Rasuluna. Bu, ən yaxşı halıdır. Ən yaxşı halı ki, sənin dediyi təkzib eləməklə, dolayısıyla Allah və Rasulunu təkzib eləmiş. Amma elə olar ki, elə adam olar ki, ümumiyyətlə, o elə qanacağı ora qədərdir. Deyərsən, nədə onu əqli qəbul eləmir, dərhal deyər ki, vaxşı, mən Allahın bu sözünü qəbul eləmirəm, Peyğəmbərin bu sözünü qəbul eləmirəm. Bu, yaxınlarda biri demişdi, deyir ki, əgər deyir, Quranda gəlsiydi ki, yer düzdür, mən Quranı inkar eləyərdim. Və yaxud da Allah desəydi ki, yer düzdür, mən Allah inkar eləyərdim. Birincisi, insan bir məsələdə yəqin olaraq müəyyən ifadələr işlədə bilər, amma ədəbin qorumalıdır. Məhz sahabələrdən kimsə bu sözü işlədi. Amma mən deyirəm ki, əgər Quran-ı Kərim desə ki, qatıq qaradır, mən deyərim, Quran-ı Kərim düzdür deyir. Peyğəmbər sallallahu əleyhi və səlləm desə ki, qatıq qaradır, mən deyərəm, qatıq qaradır. Əbu Bəkir Əs-Siddiqə gəlib deyirlər ki, sənin dostun xəbərin var, nə danışır? Deyir, nə danışır? Deyir ki, gecə ilə getdim Məkkəyə, oradan da qalxdım Allahın dərgahına və filan-filan şeyləri gördüm, danışır. Deyir ki, həqiq müşriklər deyir Əbu Bəkirə. Əbu Bəkir sarsıtmaq istəyirlər ki, yəni ağlın qəbul eləmədiyi mümkünsüz bir şeydir yəni bu. Ağılla, səbəblərlə dünya aləmində bu şeyin baş verməsi mümkünsüzdür. Və Əbu Bəkirə deyir ki, yəni gördün axı sənin dostun biz deyildi, dəlidir, yalancıdır, cinlidir. Görsən, nə danışır? Deyir ki, gecə ilə getdim Məscid-il Aqsa'ya, yəni Şama, neçə yüz kilometrlər yol. Getdim, oradan da qalxdım Allahın dərgahına gəldim bir gecənin içində. Əbu Bəkir nə deyir? Əbu Bəkir deyir ki, həqiqətən o deyir, deyir, hədir, o deyirsə düz deyir. Ondan sonra Əbu Bəkirin adı qaldı Siddiq. Siddiq, doğruluğu təsdiqləyən. Möminin mövqeyi belə olmalıdır. Mömin bilməli ki, onun ağlı qasırdır, naqistir. Allah və Rasul nə isə deyirsə, qanundur. Sənin ağlın idrak etməsə belə. Qədər məsələsində. Niyə görə qədər məsələsində insanlar həmişə çaşırlar, azırlar, ya qədəri olurlar, ya cəbəri olurlar? Çünki Allah və Rasulu haracan deyibsə, orada dayanmırlar. Sahabələr, alimlər harada dayanıblar, sonra dayanmırlar. Onlar gedirlər, ağılları idrak eləyə bilmir. Qeybi bir məsələdir. Ağıl idrak eləyə bilmir. Görürsən, neynirlər? İnkar eləyirlər. Və yaxud da azğın yollara düşürlər. Yəni, bu dünyada da bizim real yaşadığımız şeylər var ki, insan ağlı onu idrak eləmir. Yuxu məsələn. Yatmışsan yerindəsən, sən görürsən ki, filan kəslə görüşmüşsən, hansı ki, o adam neçə vaxt bundan qabaq ölüb. Və yaxud da uzaq bir yerdə yaşayan bir qohumunla görüşmüşsən, naz nimətlərdən dadırsan, hiss eləyirsən hətta o hissiyatları. Sonra ayılırsan, görürsən, evin içində yataqdasın. İndi biz yuxunu inkar eləyək. Ağlımız idrak eləmir, amma nədir inanırıq. Həqiqətdir. Eləcə də cənnət, cəhənnəm, qəbir aləmi, qeybi məsələlər, qədər məsələsi əl xüsusda, Allahdan ad və sifətlər, Allahın feilləri, zatı, hamısı belədir.
Ağlımız haradan kəsir? Kəsir. Kəsmir, buraxırıq Allaha. Ona görə deyir ki, əhl-i sünnə vəl cəma Allahda olan ad və sifətlərində olan keyfiyyəti Allaha buraxır. Amma mənanı isə isbat edir. Yaxşı, birdən sual yaransa ki, yaxşı, əgər bir məsələni, əgər insanların ağlı idrak eləmirsə, biz onu insanlara danışmayaq. Cavab odur ki, xeyr, danışaq, amma tədricən. Tədricən. Onları o səviyyəyə gətirib çıxardıb, sonra onu danışmaq lazımdır. Yaxud da həmin məsələni onu danışmaq lazımdır. Yox, əgər bilsə ki, hər halükarlayın onu anlaya bilməyəcəksə, bəli, o məsələni qoy kənara, başqa məsələlərdən danış. Amma elə şey var ki, yəni onun ağlı idrak etməməsi mümkün deyil. Allahın tək varlığı, Allahın təkliyi, o deyən ki, danışmayasın ki, insanlar, yox, o başqa məsələdir. O, yəni ki, insanın fitrətində qoyulmuş bir şeydir. Onu hər kəs artıq qəbul eləmək. Sadəcə dəlilləri ilə gözəl bir şəkildə onu yenəmək insanlara çatdırmaq lazımdır. Amma yox, görürsən ki, Allahın bəzi feili sifətlərindən. İnsanlar görürsən ki, o düzgün qarşılaya bilməz. Məsələn, Allahın gecənin son üçdə birində dünya səmasına nazil olması. Düzdü, səhih hədis var. Səhih hədis var. Peyğəmbər sallallahu əleyhi və səlləm ki, gecənin son üçdə birində Rəbbiniz dünya səmasına nazil olur. Və deyir ki, hanı mənə dua eləyən ki, onun duasını qəbul edeyim. Hanı məndən kömək istəyən, onun kömək edeyim. Hanı məndən sığınacaq istəyən, onun sığınacaq verim. Allahın lütfüdür ki, aramın. Bunu bir avam adama danışsan, dəvəti bundan başlasan, deyər ki, bəs Allahın ərşi onda boş qalır Allah yerə inəndə. Sən elmi yoxdur, qavraya bilmir. Ona görə o məsələləri o şəkildə danışmaq lazımdır. İnsanlar anlayacağı bir şəkildə danışmaq lazımdır. Deyin ki, gecənin son üçdə birində qalxdı o elə Allah Teala duaları qəbul edən vaxtıdır, duaları müstəcəb olan vaxtıdır. Yavaş-yavaş əgər onu tövhidin ad və sifətlərindən falan öyrənibsə, keçibsə danışırsan. Artıq ondan sonra artıq o adamda elm varsa danışırsan, hə dinə, dinə günəş. Günəş onun şüası gəlir yerin ən çökək bir yerinə çatır. Məyər günəş onda yerindən düşür aşağı. Yox, Allah Teala daha böyükdür, Allah Teala daha əzəmətlidir. Allah Teala'nın səmada olması, ucalıqda olması əzəli bir sifətidir. Allah Teala ən yaraşan bir sifətdir, amma keyfiyyəti Allah bilir. Hansı şəkildədir bizim? Hələ günəş Allahın məxluqu olduğu halda, günəş özü göydə olur, onun şüası gəlir bizim yanımızda olur. Düzdür. Amma günəş yenə özü göydədir. Bəs Allah Teala, Allah Teala daha böyükdür, daha qüdrətlidir. Ona görə belə-belə yavaş-yavaş izah eləyərək insanlara danışmaq lazımdır. Ta ki, insanların qəlbi mütməin olana qədər, rahat qəbul eləyənə qədər. Ona görə bu əsərdən görsən ki, hikmət çox önəmlidir dəvət məsələsində. Və qarşındakının səviyyəsinə baxmaq lazımdır. Yaxşı. Bu hədis, bu əsər Ali ibn Abi Talibdən niyə görə tovhid bölümündə və ad və sifətlər bölümündə gəldi? Çünki az öncə dediyimiz kimi, ad və sifətlər məsələsində insanlarla danışanda elə bir şəkildə danışmaq lazım ki, onlar bunu qəbul edə bilsinlər. Az öncə dediyim məsələ kimi. Ona görə ki, ad və sifətlər bölümündə danışdıq o barədə, sonda məsələn bu əsər gəlir. Abdullah ibn Məsudun əsəri gəlir. Niyə görə? Çünki insanlara Allahın haqqı olan tovhidi çatdırdığın zaman və ad və sifətlər məsələsinə gəlib çatanda ehtiyatla danışmaq lazımdır. Ehtiyatla. Məsələn, Allahın əli barədə danışanda, məsələn, sən ilk öncə ondan danışma ilə dəvətdə. Çünki insanlar anlaya bilmir. Ona görə nə qədər insanlar azıb Allahı tənəzzüh eləmək yerinə, hansı ki Allah tənəzzüh eləmək istəyiblər, Allahın nöqsanlardan uzaq dur, məxluqata oxşatmamaq istəyiblər. Məqsədləri budur. Ki, əli insanda var, Allahda əl ola bilər. Çünki inkar eləyirlər. Tətil eləyirlər və yaxud da ən yaxşı halda yozurlar, təvil eləyirlər. Ləki orada əl deyil, qüdrətdir. Ona görə başlayanda elə məsələlərdən başlamaq lazımdır ki, o nədir, insanlar əqli onu qəbul edir. Vaxt gələcək, yavaş-yavaş, Allah Teala zati sifətlərindən, feili sifətlərindən danışa biləsən artıq ona. Xəbəri sifətlərindən danışa biləsən. Niyə görə? Çünki artıq onda o elm var. Amma birdən-birə durub elə şey danışarsan ki, insan hətta inkar eləyə bilər. Allah qorusun. Gözlənətdə neçə insanlar var ki, özlərini elmə nisbət eləyirlər. Amma görürsən ki, yenə nədir? Bu məsələlərdə zəlalətə düşüblər. Allahın adı və sifətləri ya inkar eləyirlər, ya da görürsən ki, yozurlar, təbir eləyirlər.
İnşallah bu mövzunu devam eləyəcəyik yenə. Allah subhanahu ta'ala bizi müvəffəq eləsin. Bizi eşidib faydalanıb dinləyib ən doğrusuna tabi olanlardan etsin. Sizi də çox yormaq istəmirəm. Ən doğrusu da Allah bilir. Və axırı dəvani ənilhamdülillahi rabbil aləmin və salatu və səlamu alə əşrəfil ənbiyə və mürsəlin. Subhanakallahumma bihamdik əşhədu ən la iləhə illə əntə əstəğfiruka və ətubu iləyh.